Bismillahirrahmanirrahim. Rabbi şrahli sadri ve yassirli emri ve ahlul ukdeten min lisani yefkahu kavli. Salam aziz ve hürmetli tamaşaçılar. Sizleri yeniden ömrün değeri silsileri verilişinde hoş gördük. Bugünkü mövzumuzda siz değerli tamaşaçılarımıza Peygamberimizin Cenab-ı Cebrail aleyhisselamdan yer aləminə gəlişinin səbəbləri haqqında soruşduğu bir kəlamla başlayırıq. Tarixdə yazırlar, Peyğəmbərimiz bir günüsü Cənab-ı Cəbrail əleyhissalamla soruşur, Ya Cəbrail, Həl tənzülü iləl ərzi minbədi? De görüm, məndən sonra da mı yer aləminə gələsən? Bu 23 il ərzində ilahi hökmləri, qanunları mənə vəhy edib və mən də insanlara söyləyirdim. Mən dünyamı dəyişdikdən də mi sonra yer aləminə gələsən? Cənab-ı Cəbrail əleyhissalam buyurur, Nəm, ya Rasuləllah, bəli, ey Allahın Rəsulu, Anzuli ilal arzi min ba'dik eşanarrat. Senden sonra yer alemine 10 defa gəlləm. Ve her gəldikdə bir kıymetli özümlə şey aparram. Ve arfau eşre cavahiri min veçil arz. Özümlə kıymetli bir şey aparram her gəlişimdə. Ağa Resulullah buyurur, Ya Cebrail, ma hadihil cavahir. Bu qiymətli dediğin şeyler neden ibarətdir? Her gelişinde sen neleri aparasan? Buyurur ya Resulallah. El evvel enzülü iləl ərz. İlk gelişimin səbəbi, ilk dəfə yer aləminə gəldikdə, ərfəu ərrahməti min vəcil ərz. Yer üzündən ilahi rəhməti aparıram. İnsanlar günahları açıq aşkar, günahı açıq aşkar edənlər və etdikləri günahın yanında istiğfar tövbə etmədiyindən insanlar günahları nəticəsində, etdiyi əməlləri nəticəsində bir zaman gələr, mən Allahın rəhmətini yer üzərindən aparıram. Allah bizi dünyaya yaradarkən, dünyada bütün yaradılışlar içərisində ən dəyərli, ən qiymətli varlıq kimi yaratdığına rəğmən bizi ilə sonsuz rəhməti ilə davranır. Amma biz əməlimiz nəticəsində ilahi rəhməti özümüzə qəzəbə çeviririk. Bu təbii fəlakətlər, hadisələr, bunlar hamısı bizim etdiyimiz əməllərimizin nəticəsindədir. Bütün yaradılışlar Allah onları hansı şəkildə yaradıbsa, öz vəzifələrini, misiyalarını olduğu kimi tam dürüst dəqiqliyi ilə həyata keçirirlər. Yeganə insandır ki, Allah mütalın qayda qanunlarını pozur və ona lazımı şükürü, o ki, bəndəliyi nöqtəyi nəzərindən, qulluq nöqtəyi nəzərindən Allaha o şükürü, təşəkkürü, həmdə sənanı etməlidir, insan onu etmir. Buyurur ya Resulallah, ikinci dəfə yer aləminə gəldikdə ərfəu əl-bərakətə min vəkil ərz. Bu qiymətli şeylərdən ikincisi yer üzərindən Allahın bərəkətini aparıram. Bərəkət görkəmcə az, amma yetəri qədər çox olan bir şeyə deyərlər. Görərsən, qazancda bərəkət olduqda evə gəlir az, amma nəticə itibarilə insanın ailənin bütün ehtiyaclarını ödəyərək və üstəlik əlavə qalır. Amma insanın qazancında, kəsbində, ticarətində, istənilən hər bir işində bərəkət olmadıqda insan onun gəldiyinin fərqinə varar, amma hara gedər, necə gedər onun fərqinə vara bilməz. Buyurur ya Resulallah. İnsanlar zaman gələr, yediklərinin, Allahın onlara verdiyi nimətin təşəkkürünü düzgün icra eləməzlər.
Allah müteal verdiği nimetleri aziz tamaşaçılarımız istesek sayaq, sayıb qurtara bilmərik. Eğer bir nimetin ki saymasından biz aciz isə, onun şükürünü necə yerinə yetirə bilərik? Odur ki, insanlardan elələri tapılır ki, Allah'ın ona verdiği nimetin təşəkkürünü etmə əvəzinə, o verilən nimetlərə naşükürlü inankör olaraq ilahi şükürün icraçısına çevrilmir. Və üçüncü dəfə buyurur, Ya Resulallah, və salis ənzülü iləl ərz, ərfəu əlhimmiyyətə min rüusər rical. Axı kişi bilirik, qeyrəti ilə tanınar. Buyurur, Ya Resulallah, səndən sonra yer aləminə gəlişimdə, üçüncü gəlişimdə yer üzərindən apardığım qiymətli şey kişilərdən qeyrət olar, görkəmcə kişi olar. Amma ki, qeyrətdən bir əsər əlamət olmaz. Və Rabi, dördüncü dəfə yer aləminə gəlişimin səbəbi, Ya Resulallah, Ənzülü iləl ərz, ərfəu əl həyəə min uyunin nisa. Dördüncü gəlişimin səbəbi, qadınlardan iffəti, isməti, abrı, həyanı aparıram. Bütövlükdə deməsək də, amma biz hamımız bu hadisənin şahidiyik. Bu məsələ gün kimi hər birimizə aiddir bu müasirlik adlandırdığımız dövrdə. Avropiya inteqrasiya ya meyilli olduğumuz bir zamanda xanımların iffət, ismət, abır həyalarının günbəgün itməsinin biz şahidiyik. Bu mövzuda geniş də danışmağa dəyməz. Amma bunu Peyğəmbərimizə Allahın vəhy mələyi buyurur ki, zaman gələr yer üzərindən xanımlardan abır, iffət, ismət, həya götürlər. Görkəncə xanım olar, amma abırdan, iffətdən, ismətdən heç bir əsər əlamət onda olmaz. Hətta axirət zamanda olan hadisələrdən biri kimi bunu da göstəriblər ki, zaman gələr, qadınlar özlərini kişilərə, kişilər də özlərini qadınlara bənzədər. Elə insanlar diqqətlə fikir vermədikdə onun qadın və kişi olduğunu insan bilə bilmir. Diqqətlə baxdıqdan sonra onların qadın və kişi olduğu müəyyən əlamətlərdən bəlli olur. O da buyurur, Ya Resulallah, dördüncü gəlişimin səbəbi yer üzərindən xanımlardan, qadınlardan iffəti, isməti, abrı, həyanı aparıram. Vəl-xamis, beşinci gəlişimin səbəbi, Ya Resulallah, Ənzülü iləl ərz, ərfəu əl-ədlə min qulubi səllatin. Beşinci gəlişimdə hakimlərdən, sultanlardan, padişahlardan, ölkə başçılarından ədaləti aparıram. Həzrəti Əli ibn Əbi Talib əleyhissalam buyurur, 6 şey var, 6 kəsdə olsa daha yaxşı, ədalət istənilən hər bir kəsdə olmasına baxmayaraq gözəl və alqışa təqdirə layiq bir əməldir. Amma ölkə başçılarında, padişah sultanlarda olması daha da yaxşıdır. Buyurur, Ya Resulallah, zaman gələr, sultanlardan, padişahlardan, məliklərdən ədalət aparıram, cəmiyyətlə, rəiyyətlə, ədalətlə davranmazlar. Hədislərimizdə tövsiyə edilib, Əli ibn Əbi Talib əleyhissalam buyurur, məzlumun zalıma divan oxuduğu vaxt, zalımın məzluma divan oxuduğu vaxtdan daha da acınacaqlı olacaq. Bu dünyada müəyyən güc, struktur, qüvvəni nəzərə alaraq, əhatə dost, bunların hamısını nəzərə alaraq məzlumun haqsız yerə haqqını mənimsəmək olar. Amma Allah müteal qiyamətdə ki, sənin bu işinin cəzasını səndən soracaq və hesab kitabını aparacaq və məzlum öz haqqını istədikdə, o zaman sənin o halda yaşadığın vəziyyət
bu fani dünyada, kainatda məzluma yaşatdığından daha da acınacaqlı olacaq. Və 6-cı gəlişimin səbəbi, ya Resulallah, ərfəu əs-sidqə min qulubil əs-sidqə. Zaman gələr, dostların qəlbindən düzlüyü aparıram. Axı dost tarixən dostuna düzlüyü ilə nümunə olub, örnək olub. Amma zaman gələr, üzdə hər kəs onları dost kimi və ya özünü qarşı tərəfə dostuna dost kimi tanıdar, amma düzlük onun qəlbindən götürülər. Üzdə onu gördükdə başqa bir söz, onu görmədikdə arxasındasa başqa ifadələri söyləyər. Allahu Teala hədisi qüssədə Musa aleyhissalama buyurur, əgər dostlar dostlarının ardıca onlar olmadığı yerlərdə, məkanlarda hansı bir ifadələri onların haqqında söylədiyini bilmiş olsaydılar, onlar əsla dost olmazdılar. Bizim məşhur belə bir deyimimiz, sözümüz var ki, dost dosta tən gərək, tən olmasa gen gərək. Dost dostu üçün canından keçməyə hazır olmalı, canını qurban verməyə hazır olmalı. Əgər canını verməyə hazır olmadıqda onu başarmasa, dostluqdan söz gedə bilməz. Allahın vəhi mələyi buyurur, ya Resulallah, səndən sonra yer aləminə 6-cı gəlişimin səbəbi dostlardan düzlüyü aparıram. Bizə tövsiyə edilib, İnsan gərək dostunu seçdikdə çox düşünsün və onu tanıdıqdan sonra özünə dost bilsin. Hətta hədislərdə gəlib, insan öz dostunun dinindədir. Yəni, dostu insanı istənilən istiqamətə çəkib yönəldə bilər. Və unutmayaq ki, hətta bənzətmələrdə, təşbihlərdə İnsanın o pis dostunu pis ilandan da belə pis bənzətmə edə bilər. Yazırlar, ta təvanai mi qiriz əz yaribəd, yaribəd bəttər buvəd əz maribəd. Pis dostdan özü qoru cinən, yaribəd bəttər buvəd əz maribəd. Pis dost pis ilandan da pis olar. Maribət tənha bərcan zənət. Nə qədər əfi ilan ola, zəhərli ilan ola, insanı çalsa, vursa, insanın canı gedər. İnsan dünyasını dəyişər, ölər. Əgər ölüm anında imanı var idisə, mümin şəklində imanla dünyasını dəyişər. Amma yaribət bərcan və həm iman zənət. Amma pis dost həm sənin imanı əlündən aparar, əlündən alar və üstəlik sənin canı da alar. Odur ki, pis dost pis ilandan da pisdir. İlan vurduqda canın gedər, imanın qalar, amma pis dost imanı alıb, canı da alar üstəlik. Odur ki, tövsiyə edilib, İnsan dost seçərkən mütləq onun bütün cəhətlərini, əqidəsini, fikir, hədəf amalını bildikdən sonra özünə dost bilsin. Və sabi, 7-ci gəlişimin səbəbi, ya Resulallah, ənzili iləl ərz, ərfəv əs-səxavətə min qulubil əqniya. Ya Resulallah, yer aləminə səndən sonra 7-ci gəlişimin səbəbi, varlılardan səxavəti aparıram. Həzrəti Əli ibn Əbi Talib əleyhissalam ki, buyurur, 6 şey yaxşıdır, 6 kəs də olsa daha yaxşı. Səxavət yaxşıdır, yoxsul ola, varlı ola fərq eləməz. Amma varlı da olsa daha yaxşı. Çox verməsi ilə yoxsulların sayı azalar. O da buyurur, 7-ci gəlişimin səbəbi, varlılardan səxavəti aparıram. Allahdan başqa yerlərə əlləri pulu sərf etməyə gələr, amma Allah yolunda sərf
etməyə əlləri gəlməz. Hətta bəziləri Allah yolunda pul xərclərkən ruhunun cismindən çıxmasını azğala insan müşahidə edər. O da zaman gələr, ya Resulallah, varlılardan səxavət götürlər. Və samin 8-ci gəlişimin səbəbi ərfa-us sabra ən qulubil füqara. Yoxsulun, kasıbın səbr etmə təsəllisi. Allah mütəal bu dünyada hərəni bir yolla sınağa çəkər. Kimisinə var dövlət sərvət verib, malın sərvətin çoxluğu ilə onu sınağa çəkər. Kimisinə isə verməyib, azlığı və malın sərvətin yoxluğu ilə sınağa çəkər. Varlının sınağı çoxluğunda, yoxsulun sınağısa onun yoxluğunda, malının azlığındadır. Hər ikisi insan üçün sınaqdır. Hər ikisində insan eləyə bilər, həm Allaha yaxınlaşsın, həm də eləyə bilər Allahdan uzaqlaşsın. Varlı olarkən insani dəyərləri, insani davranışlarını itirən insan, axı biz keçən verilişlərimizin birində əziz tamaşaçılarımız qeyd etdik ki, insanı insan edən yeganə amil onun insanlığıdır. Əgər insan insanlığını unutsa, insani keyfiyyətləri özündə əks etdirməsə, formalaşdırmasa, o ömrünü mənalı, dəyərli, qiymətli əsla keçirə bilməz. O yaşadığı gün ömür onu Allahdan uzaqlaşdırar. Və yoxsulluqla da Allah insanı sınağa çəkdikdə, kimisi o sınağın ləzzətini dadaraq Allaha daha da yaxın olar, kimisi imanı, əqidəsi, düşüncəsi zəif olduğunda şeytan ona vəsvəsə edib, onu Allahdan uzaqlaşdıra da bilər. Və 8-ci gəlişin səbəbi ki, ya Resulallah, zaman gələr, yoxsullardan səbr aparram. Ağa Əmirəl-Müminin əleyhissalam buyurur, səbr yaxşıdır istənilən hər bir kəsdə olsa, amma yoxsulda olsa daha yaxşıdır. 9-cu gəlişimin səbəbi, ya Resulallah, ənzülü iləl ərz, ərfəu əl-hikmətə min qulubil hükəma. Hikmət sahiblərinin qəlbindən hikməti aparıram. İnsanlar arasında hikmət sahibi kimi tanınıb, amma hikmətli söz danışmayanlar da tapılar, mövcud olar. Və 10-cu gəlişimin səbəbi, Allah cümləmizi bu andan qorusun, buyurur ya Resulallah, ərfəu əl-imanı min qulubil müminin. Səndən sonra 10-cu gəlişimin səbəbi müminlərin qəlbindən imanı aparıram. Zaman gələr, özlərini cəmiyyətdə mümin kimi, iman əhli kimi, zikr əhli kimi tanıdarlar, amma əməllərində imandan bir göstərici olmaz. Əziz tamaşaçılarımız, bu 10-unu ki, xülasə şəkildə biz söylədik, hamısının əksəriyyətinin biz gündəmimizdə baş verdiyinin şahidiyik. Unutmayaq, insanı günah anında tanımaq olar, ibadət anında insanın insanlığını bilmək olmaz. Allah cümləmizi bu 10 sadalanan hər bir şeydən qorusun. Çünki dünya əhli, dünyaya insan meyilli olsa, bağlı olsa, bu 10 sınağın hər birində insan əyəqi büdürəmiş olar. Çalışağın, Allahımızdan diləyimiz, istəyimiz, ricamız, təvəqqimiz budur ki, Allah mütəal bu 10 sınağın 10-undan da cümləmizi üzü ağ, müsbət keyfiyyətlə çıxarsın inşallah. Ağa Resulullah bildiyimiz kimi meyraca gedərkən Allah mütəaldan ki, müəyyən şeylər haqqında soruşub, o soruşduğu məsələlərdən biri də bu olub ki,
Allaha müraciət edərək səslənir: Ya Rəbbi, mən əhlü dünya. Həzrət Ağa Rəsulullah Allahdan soruşur: Ey mənim Rəbbim, ey mənim Xaliqim, Yaradanım. Dünya əhli kimdir? Dünya əhlini nə cür tanımaq olar? Mənə dünya əhlinin əlamət və nişanələrini söylə. Allah Mütəal ilk olaraq bu əlaməti söylür. Dünya əhlində bu xüsusiyyət var. Əgər bu varsa, dünya əhlidir. Buyurur, mən əcəluhu qaribun və əməluhu bəidun. Onlar ki, bilir, ömürləri, əcəlləri qısa, vaxtları az, bu az zaman içərisində onların ömürlərinin çatmayacaq uzun-uzadı arzuları etmələri onların dünya əhli olmasının bir göstəricisinin nümunəsi əlamətidir. İkinci əlamət, Allah-u Teala buyurur, La yəşkuru lima yətərəxha, La yəşkurunə indərəxha. Onlar çətinə düşdükdə, çətin anda məni səsləyərlər, çətin anda xilaskar axtarışına çıxarlar, amma işləri qaydasına düşdükdə, hər şey olduğu kimi yeri yerində getdikdə, onun şükürünü etməzlər. Və üçüncü əlamət, Kəslanun ində ta'ə və şücaun indəl masiyə. Görərsən, ibadət eləməyə tənbəllik eləyərlər. Nədən ibadət itaat etmirsən, vaxta var, edərəm, ya işlə, vaxtım olmur deyə bu kimi yanaşmalar edərlər. İbadət anında tənbəl, səhlənkar, amma günah anında çox güclü və heç bir narahatlıq hissi, yorğunluq, tənbəllik hissi keçirmədən. Hətta o günahı ki, o ani ləzzət aparıb, o etdiyi işdən zövq alması üçün hətta kilometrajlarla belə məsafə qət etməsinə rəğmən insan tənbəllik eləmir. O məsafəni qət edir. Amma Əli ibn Əbi Talib əleyhissalam buyurur, günahın ləzzətinin keçici, onun əzabınınsa qalıcı olmasını insanlar unutmayın. Əgər bir düşüncəli insan, müdrik bir insan, bilə ki, biri keçici, biri qalıcıdırsa, heç zaman keçicini qalıcı ilə əvəzləməz. Günahın edilən anındakı neçə saniyə, dəqiqədən də az çəkiləcək ləzzəti insan əsla onun günahı ilə əvəzləməməli. Əziz tamaşaçılarımız, bu 10 yer ki söylənildi, çalışağın bu yerlər, əgər hər hansı birimiz bunların daşıyıcısı yıxsa, Allah ki, hər bir insanı bunların biri ilə müxtəlif yollarla ki, bizi sınağa çəkər, çalışağın bu sınaqlardan üzü ağ və müsbət keyfiyyətlə çıxanlardan olağın. Allahımızdan diləyimiz, etdiyimiz tövbələrimizi qəbul edib, günahlarımızı bağışlayıb, bizi dövrümüzün, sahibimizin, zamanımızın imamı, ağamız imam-ı zamanın o sadiq sirdaşlarından, dostlarından qərar versin. Vassalamu aleykum və rəhmətullah və barakatuhu.